Evliliklərin sona çatmasının əsas səbəblərindən biri ailə cütlüklərinin bir-birinə sadiq olmamalarıdır. Xəyanətə görə hər gün yüzlərlə ailələr dağılır. Bəzi xəyanətlər gizli qalsa da, əksəriyyəti zamanla üzə çıxır. Xəyanətlə üzləşən şəxslər qisas almaq üçün müxtəlif yollar seçir. Bugünkü videomuzda öz həyat yoldaşlarından qisas alan iki həyat hekayəsi haqqında olacaq. Amerikalı Kevin Howard həyat yoldaşı Julian'ı çox sevən və ona qarşı həmişə dürüst davranan biri idi. Julian'ın da Kevin'a qarşı ürəyi heç də boş değildi. 12 illik ailə həyatında əlbəttə bəzi anlaşılmamazlıqlar yaşansa da, Kevin və Julian həmişə özlərini xoşbəxt bir ailə olaraq görürdülər. Bütün dostları da onların ailəsini nümunəvi ailə olaraq göstərirdilər. Kevin həyat yoldaşı Julian'a ilk görüşdə aşiq olmuşdur. Kevin bir il davam edən münasibətlərinin ardından ömür boyu onunla yaşamaq istədiyini qərara verdi və ona evlənmə təklifi etdi. Kevin həyat yoldaşını xoşbəxt edə bilmək üçün əlindən gələni edir və gələcəkləri üçün çox çalışırdı. Bu ailə Cənubi Karolina ştatında kiçik bir evdə yaşayırdı və 2 uşaqları vardı. Kevin Julian'la birgə yaşlanmağı xəyal edirdi. Ancaq bir bazar günü hər şey dəyişdi. Kevin o səhər ailəsi üçün səhər yeməyi hazırlayıb, birlikdə keçirəcəkləri xoş bir həftə sonu üçün planlar qururdu. Ancaq o an həyat yoldaşı Julian onun yanına gələrək boşanmaq istədiyini dedi. O ana qədər həyat yoldaşı ilə olduqca xoşbəxt bir evlilikləri olduğunu düşünən Kevin, Julian'ın bu istəyi ilə şoka düşdü. Kevin probleminin nə olduğunu anlamaq üçün çox səy göstərdi. Hətta səhvi varsa bunu düzəltməsi üçün həyat yoldaşından ona bir şans verməsini istədi. Ancaq Julian son dərəcə qərarlı idi və böyük soyuqqanlıqla Kevin'a ondan ayrılmaq istədiyini deyirdi. Həyatı bir anda alt-üst olan Kevin, həyat yoldaşının bu ani qərarının səbəbini araşdırmağa başladı. Bu arada bütün dostları və qohumları Kevin'in yanında duraraq ona dəstək verirdilər. Heç kim Julian'ın nəyə görə ayrılmaq istəməsini anlaya bilmirdi. Kevin sonunda bir detektiv tutmaq qərarına gəldi. Ağlına gətirmək istəmədiyi bu acı gerçəyi bu şəkildə öyrənə bildi. Julian'ın başqa bir münasibəti vardı. Üstəlik bu adam dəfələrlə evinə qonaq etdiyi, birlikdə oturub zaman keçirdikləri iş yoldaşı Greg Jernigan idi. Kevin buna inana bilmirdi. Greg'i çox yaxşı tanıyırdı və onu dostu olaraq görürdü. Həm həyat yoldaşı, həm də dostu tərəfindən xəyanətə uğraması ona 2 qat zərbə vurmuşdu. Kevin depressiyanın astanasındaydı. O sıxıntılardan qurtulmaq üçün psixoloqlardan kömək almağa başladı. Psixoloqların məsləhəti ilə də sərt bir reaksiya vermədən həyat yoldaşından boşanmağı qəbul etdi. Ancaq buna baxmayaraq dostu və həyat yoldaşından qisas almaq istəyirdi. Onlara bir dərs vermək üçün uzun müddət düşündü. Sonunda qanun çərçivəsində onları cəzalandırmağa qərar verdi. Çox da istifadə olunmayan, ancaq hələ də keçərli olan ştatın qaydalarına əsasən bir ailənin dağılmasına səbəb olan adamı məhkəməyə vermək mümkün idi. Kevin Howard həyat yoldaşı ilə münasibət qurub ailələrin dağılmasına səbəb olduğu üçün Greg Jernigan'ı məhkəməyə verdi, ondan $750.000 kompensasiya tələb etdi. Kevin məhkəməyi qazanmaq üçün evliliklərin bitməsinin səbəbkarı Greg'in olduğunu sübut etmək lazım idi. Bu an isə yaxın dostları və qonşuları onun köməyinə yetişdilər. Hamısı məhkəmədə Greg'i tanımazdan əvvəl Howard ailəsinin çox xoşbəxt olduqlarını söylədi. Sonunda məhkəmə qərarını verdi. Greg Jernigan, Kevin və Julian Howard ailəsinin dağılmasına səbəb olduğuna görə Kevin'a $750.000 kompensasiya ödəməyə məhkum edildi. Kevin məhkəmədən sonra yalnız bir dəfə mediaya müsahibə verdi. Məqsədinin pul olmadığını, ailənin müqəddəsliyini və vacibliyini hər kəsə göstərmək istədiyini dedi. Kevin bu pulların bir qismini uşaqlarına xərclədi. Geri qalan qismi ilə də özünə iş qurdu. Julian da Greg'lə ailə həyatı qurdu. Ancaq tez-tez mübahisə etdikləri üçün onların bu münasibətləri cəmi 2 ay çəkdi. Julian hər şeyi unudub Kevin'la yenidən barışmaq istədiyini desə də, Kevin bu təklifi müsbət qarşılamadı. O artıq həyatında Julian üçün yeri olmadığını söylədi. Universitet illərindən tanış olan John və Jennifer arasında son dərəcə xoşbəxt münasibətlər var idi. John memarlıq, Jennifer isə hüquq bölməsində təhsil alırdı. İllər tez keçdi. İkisi də məzun olduqdan sonra bir-birlərini daha yaxşı tanıya bilmək üçün bir yerdə yaşamağa başladılar.
Bu müddət ərzində Jon'un ən yaxın dostu Steven tez-tez onlara gəlib, onlarla birlikdə filmlərə gedib əylənirdi. Bir müddət sonra Jon Jennifer'la olan münasibətləri rəsmiləşdirməyə qərara verdi və ona evlənmə təklifi etdi. Gənc qadın uzun müddət birlikdə yaşadığı sevgilisinin bu təklifini qəbul etdi və toy hazırlıqlarına başladılar. Toylarında hər şeyin mükəmməl olmasını istəyən ikili bütün detallarla bir-bir maraqlanırdılar. Toy mərasiminin keçiriləcəyi ərazidə musiqi səsləndirilmə, yeməklər və yerin bəzədilməsi proseslərindən sonra toy günü gəlib çatmışdı. Təxminən 300 nəfərin iştirak etdiyi toy məclisi tam da ikilinin istədiyi şəkildə başlamışdı. Bütün qonaqlar gənc cütlüyü təbrik etmək üçün oraya gəlmişdilər. Jon'un ən yaxın dostu Steven da onların yanından ayrılmırdı. Gənc cütlüklərin toyları əyləncəli şəkildə keçirdi. Birdən Jon bir söz demək istədiyini deyib mikrofonu götürür. Bütün qonaqlara toylarında iştirak etdikləri üçün təşəkkür etdiyini və onlar üçün bir sürprizin olduğunu deyir. Bütün qonaqların masalarında bir zərf var idi. Jon qonaqlardan o zərfi açmalarını istədi. Əvvəlcə xoş bir sürpriz olduğunu düşünən qonaqlar zərfin içindən çıxan şəkilləri görəndə şok oldular. Çünki şəkillərdə Jennifer və Steven'ın səmimi, hətta uyğun olmayan şəkillər var idi. Jon uzun müddət şübhələndiyindən sevgilisinin və dostunun arasında bir münasibətin olub-olmadığını bilmək üçün bir detektiv tutmuşdu. Detektivin çəkdiyi şəkilləri də çoxaldıb zərflərə qoymuşdu. Hamı təəccüblü şəkildə şəkillərə baxarkən Jon Jennifer'a və Steven'a tərəf dönərək onlara nifrət etdiyini deyərək məclisi tərk edir. Ailəsi və bütün dostları qarşısında pis vəziyyətə düşən Jennifer göz yaşlarını saxlaya bilmir. Eyni ilə Steven də uzun bir müddət bu hadisənin şokundan ayıla bilmir. Qəribə bir intiqam planı ilə onu aldan sevgilisini bütün yaxınlarının qarşısında rüsva edən Jon'un bu planı yalnız mərasimə qatılanlar tərəfindən deyil, mediaya işıqlandırıldığı üçün bütün insanlar tərəfindən böyük maraqla qarşılandı. Bu vəziyyət Jennifer'ın işini daha da çətinləşdirdi. Bəs siz bu maraqlı həyat hekayələri haqqında nə düşünürsünüz? Fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.